Endless Corridor is a heart-rending story of human rights violation. Xocalı faciəsinin 24-cü il dönümü ərəfəsində dünyanın müxtəlif şəhərlərində Litvalı kinematografçıların sonsuz dəhli sənədli filmi nümayiş olunur. Bu filmin baş qəhrəmanlarından biri soyqırımda 8 qohumunu, o cümlədən həyat yoldaşını itirmiş və erməni əsilliyində olmuş Xocalıdan olan musiqiçi Valeh Hüseynovdur. Bugün həyatda qalan Xocalılardan biri olan bu şəxs yoxsulluq içində sürünür. Onun aylıq əmək haqqı təxminən 150 manatdır. Maddi yardımlara baxmayaraq Valeh və ailəsi ehtiyac içindədir. Vəziyyətin nətərdir de görüm. Nədir? Nə problemi var? Stresdən zəhərlənmədə əsas məni stres edədir. Stres nədən yarandı? Maddi problemin var? Maddi problem mənə elə hər gün. Odur da mənə stres, psikinə qoyan. Nə idi? Maddi problemin nədir? Banka borcun var? Var, Nə qədərdir? Mənim 14-15 minə var. Onu nəyə görə götürdün? Mənim o vaxtı o film satı olandı, maşının motoru dağıldı. Sonra bizi Göranboydan, avtalarından Göranboya eyni vaxtda, həmin iki vaxtda köçürdülər. Balaca dükkanım vardı, o dağıldı, ora götürdüm. Toptan satışlara verdim. Yani böyle şeyler yavaş yavaş yarandı. 3000, 2000, 3000 borç şişti oldu. 20-25 arası. Tezden onların hamısını ödüyor diye gelmiş ama ben de tabiyyatım kalmıyor, ödeyebilirim. Atam hastaydı, anam sağ, ikisi de sistem altındadır. Özüm, hiç neyleyebilirim. Sənə kimsə yardım eləyir, müraciət eləmişsən? Müraciət eləmişəm. Bir dəfə Avropa Azərbaycan Cəmiyyətindən 1000 manat keçən il. Yəni, mən yardım başında olmamışam. Mən istəmişəm ki, normal işləyim, normal maaş alım. Sənə iş vermişdilər, nətər oldu? O iş, yəni yolum çox uzaq idi. Gündə 6-7 manat, 8 manat yola pul verirdim. Ayda da 500 manat maaşa, sonra zavod dayandı, 120 manat mənə maaş yazdılar. Bu günləri gəlirim demək olar ki, 100-150 manat belə, toy yox. Maşınım yox ki, toylara gitməyə, ona görə nə restoranda işləyə bilmirəm, nə. Çünki əlimdə kitara saz, bir dənə də sumka, avtobusdan gedə bilmirəm, taksiyə də gerək 20-25 manat verirsən, ona görə ora gedə bilmirəm. Sən müraciətlər nə olmuşdu? Çox. Hökumətə, yuxarılara. Bir cavab aldın mı? Mehriban xanıma yazıram. Leyla xanıma yazıram, mənə cavab gəlmir. Bir dənə cavab Mehriban xanımdan gəlibdi, Göranboy icra hakimiyyətinə. Oradan da mənə deyiblər ki, araşdırılır, amma elə araşdırırlar. Hələ heç bir xəbər də yox. Bilirəm ki, o da boş şeydir. Bu Xocalı qaçqınlarına bu cür münasibəti nətər qiymətləndirirsən? Mən Xocalı qaçqınlarına bu cür münasibəti çox pis. Ona görə ki, Azərbaycan hər yerə Xocalın adı ilə gedir. 20 yanvarın adı ilə gedir. Amma bugün mənə deyirlər ki, nə olsun Xocalısan. Yəni, mən Xocalıda ən əziyyət çəkmiş adamlardan biriyəm. Və mən demirəm ki, kimsə mənə borcu yoxdur. Amma o kresloda oturanların 90% fikirləşsin ki, 20 yanvar və Xocalı faciəsinin hesabına Azərbaycan sözünü deyə bilir hər yerdə. Bax, indi hər yanda bu sən çəkilən film göstərilir. Bu, orada 613 nəfərin ölümü. Bax, ölülər haqqında bugün elə çıxır ki, yaşayanlara nisbətən qayğı daha çoxdur. Bu düzgündür mü sənin fikrincə? Siz orada şəhid olanlar
olup Allah rahmet eylesin, orada her cüre yaşta insanlar olubdu. Onların yerdə qalanına qayğı göstərmək lazımdır. Amma yerdə qalan, mən demirəm Xocalının əhalisinin hamısına. Orada olanlara heç olmasa digər rayonlardan fərqli olmalıdır da. Çünki bu kütləvi halda cəmaatı, əhalini qırıblar. O biri rayonlarda da qırğınlar çox olub. Yəni mən onu demirəm. Hamısı. Amma bu günləri elə televiziyanı açırsan, hansı dövlətdə bir dənə nəsə varsa birinci Xocalının adı çəkilir. Amma elə Xocalı faciəsini eləyiblər, sadələşdirib, elə bir şey eləyiblər ki, küçədə Xocalı faciəsinin adını çəkəndə elə bir ənənəvi bir tədbirdir bu. Hər il keçirilməlidir, hər il. Amma fakt, həmin o tədbiri hazırlayanlar fikirləşməlidir ki, bu tədbir Azərbaycanın faciəsidir. Azərbaycan dövlətinin yolunda olubdur bu faciə. Bir qəsəbəni, bir şəhəri qırıblar. Bax, sağ qalanlara münasibət nətərdir? Sağ qalanlara münasibət valla elə araşdırsanız, gedin hamısından sorusun, hamısı borc içində yaşayır, hamısı gedin görən boyda axtarıb tapsaz, görərsiniz orada sağ qalanlar nətər düzdür, ev veriblər, şərait veriblər, amma hamısı ehtiyac içində yaşayır, hamısı borcun içində yaşayır.